bizlərə səfa bəxşləyən yad ilə. Bu arzu ilə ki, Allah ata-anamızın sayəsini başımızın üstündən kəsməsin və ata-analar ki, əldən vermişik. Dünyaların dəyişiblər, Allah onlara rəhmət eləsin. Bu günlərin mənə bir əziz cavanla aşinayıq ki, kulli fəaliyyətləri elmilər vardı. Dəvət eləyəcək bizlə həmrah olasınız ta bunların artıqraq tanış olaq. Salam buzurgvar, əhvalınız yaxşıdır? Salam, mən də salam arz eləyirəm öz növbəmdə əziz binəndələrə. Məmnuh biləcəkdən. Özü mərifə buyurasınız, nə işə məşğulsuz? Ben de میر امیرحسین موسوی متخلص به سید حسین رضی الدین موسوی نجفی متولد 6 مهر 1182 در اهل. İndi biz elə neçə illər təqribən 2 il zaddır ki, məşğuluq be təsih و تحشی بعضی از کتب علمی ki vardılar در ریاضیات ki təqribən 4 çap olubdu. بعد bir də Beyrutda çap olubdu. Nişat Darüqutub Elmiyə Beyrutda çap olubdu. İkisi də در حال çapdır. و انشالله bir kitaplarda bezudi çap olacaq. Gülistan-ı Səadini təhsil eləmişik, xaşiyələn inşallah çap olacaq. Və Təhrir Usul Uqlidus Xacı Nəsir Tusi در Hindisə, بعد Misab-ı Sibyan Cənab Əbu Nəsr Fərahi və o bir kitaplar ki vardılar inşallah tezliklə çap olacaqlar bizim. Siz deməli İranın bu gözəl kitablarını mütaliə edirsiniz, oxuyursunuz və onu ərəbiyə çöndərib dubarə çapa yollayırsınız. Yox, der vaqiə elə bunlar ərəbi idilər özdə. Elə ərəbi yazıblar, müsənnifləri kifayətdir bunlar yazıblar. Bunlar qədim məxtut qalıblar, dəstnevis qalıblar. Biz yəq necə dənə dəstnevisi müxtəlif kitabdan, kitabdan var. Bunları qoyuruq qafamıza, onları işləyirik. İxtilafi oldu məsələn zikr ki, məsələn nüsxə filanda bu ixtilafi vardı. بعد از اینکه بون کامپیوتر خط چندرخ تایپ eləyirik, gətirik buna bir dənə توضیح yazırıq elə به زبان عربی və veririk çapa. Axırın əsəriniz ki, çap olubdu, bizə göstərə bilərsiniz. Axırı ki, çap olubdu, tazalıqda çap olan budur ki, Şeyx Bəhanın 4 dənə riyaziyyatda olan kitablar ki, zikr olub cildin üstündə. Biri Xulasül Hesabdır ki, elmi hesabdadır, riyaziyyatda. Biri Təşrihül Əflaşdır ki, nuzumdadır. Bir də Əs-Səfihədir ki, bu elmi usturlabdadır. Bir də Ət-Tuhfətül Hatəmi məruf bi 70 babdır ki, bu da elə elmi usturlabdadır. 3 dənə əvvəl olan be zəbanı ərəbidir. Şeyx Bəha öz ərəb dilinə yazıbdır. Amma 4-cüsü ki vardı, be zəbanı farsi ilə xudi Şeyx Bəha yazdı. Elə biz də onu farsi zikr eləmişik burada. Demək olar siz həm elmi nucum, həm elmi riyazi və həm elmi ərəbiyə ağaz. Təqribən mən. Hansı zamanadan cirikə yildicizdə və bu ehsas gəldi biləcək ki, mən eləyə biləm bu zəminədə fəaliyyət eləyəm. Kimlərin köməkliklə biləcək getibdi? Neçə nəfər siz bu zəminədə fəaliyyət edirsiniz? Bu zəminə ki, mən özüm təkəm, bir xas bir kəs yoxdur. Amma cirikəsim sən bu riyaziyyat qədimin cirikəsi, ala mən klas 8 idim. سال 96-də. بعد آیه شادمن واید آرش شادمن bizim müəllim hünərimiz idi. Bu gəlmiş klasda dərbarəyə nəhvi saxt dürбین və bunun tarixçəsi bizə söhbət eləyirdi. Deyir ki, bunun əvvəli rişəsi gedir İbn Heysəmə. Ki İbn Heysəm یکی از دانشمندان عصر طلایی اسلامیdir ki, kitabları da çoxdur, mərufdur. Ya bu mərufların kitabı ki vardı İbn Heysəmin kitabı Əl-Mənazirdir. Ki fizik nurdadır, ya həmin optik deyirlər ingilisdə. Bu ərəbcədə Əl-Mənazir deyirlər bu elmə. Ki onda da məruflərin kitabı. Ayrı kitablar da vardır. Risaletun fil məkan, Risaletun fil zaman, Risaletun fil zu. Və bunlar xırım-xırda kitablar, amma o hamıdan məşhurtərdir. Kitab Əl-Mənazir İbn Heysəmdir. Kitabı fizik nurdur. Orada gəlib söhbət elədilər bizə. Elə oradan ciqqəsi vuruldu ki, məsələn bu riyaziyyatı ki, doğru əsri təlayi İslamidə var idi. Onlar biz üstünə çoxlar işləyək və biz gəldik hala plan dağılısında gördük ki, kitablar çap olmayıblar bu barədə. Fəqət məsələn bir Xulasül Hesab var idi, ya Durusi Heyət Əllami Həsənzadə var idi. Ayrı kitablar əslən kullan əsəri yox idi bunlarda. Məsələn Şərh Səğmin işləyirlər, Təhrir Məcəsti, Təhrir Usul Uqlidus. Bunlardan gördük əslən heç xəbər yoxdur. Elə bu cür təəssüf edirdik ki, məsələn Meykaş məsələn bir nəfər olaydı, bunlar işləyirdi, çapa verirdi, biz indi oxuyırdıq. Elə orada zehnimə gəldi ki, bunlar ki işləməyiblər, biz gələk özümüz işləyək bunlar, bir vaxt çapa ki, inşallah ki əlaqələr vardı, istifadə eləsinlər. Öz həmlə olan istəyə böyünləmə bu işi, bu fəaliyyəti başlayır. Hardan başlamalıdır? Valla əvvəl gərək biraz özü gəlib dərs oxuya, ustad yanında, bir ədəbiyyat yoxuya. Yəni mütaliəsi çox olur. Mütaliə ilə ki olmaz. Bunlar hala deyirlər sənətdir. Sənət o da deyər ki, gərək ustad yanına tərəf öyrəşə, özü öyrəşənməz. Bunlar ulumi ki varlar, bunlar sənətlə gəlib ustad yanına gedərlər, onlarla bir qol deyər, məşğul olurlar, oxuyarlar kitabları, zatları. Sonra ta yavaş-yavaş öyrəşərlər və başlayarlar
Əvvəlcə ədəbiyyat oxuyalar, Camül Müqəddimatdan, Suyutdan, Nisab-ı Sibyandan zətlə. Ta inki əvvəl ədəbiyyat ərəbdən başladısa, sonra gəlirlər ərsəsini işləyirlər. Belə mütaliə, belə yazmaq zindicanlığında nə təsiri vardı? Allah mənim zindicanımda elə bir təsiri ki var idi. Bu idi ki, məsələn, çox yollardan məsələn məni saxlayıb və çox yollarda mənə hidayət edib. Məsələn, bəzi namünasib yollar içmisən indi vardı mütəəssifانه bəzən cavanlar ona duçar olub. O cür yollardan adamın qabağını alır, mane olur. Və bu haldan qəşəng yollar ki, elm və danış ola, fəzl və kəmal ola, elm və diyanət ola, bu cür yollarda adamı hidayət edir. Arzu müvəffəqiyyət edirik inşallah ki, parlaq yerlərdə görək biləzi, parlamağıza şahid olaq, məmnun olaq. Spas.